Muhammed için necesiz. Şükür siz necesiz. Bura bizim yaşadığımız bağdır. Bəli. Burası belə maşın saxlamaq üçün buraşaqlar. Burada neçə maşın saxlamaq mümkündür? Burası bir rahatlıqla bu navesin altında bir 5 maşın saxlamaq olar. Belə də buralara da versən bir 7-8 maşın. 7-8 dənə maşın. Bəli. Evdə 2 mərtəbə evdir. 2-ci mərtəbənin üstü monolitdir. Orada mangalın da var. Mangal zonasıdır. İşləyir də bu evin bey? İşləyir bəli. Bəli. Haradasa ev 2003-dən, 2004-dən belə tikintiyə yəni yaşayışa verilib. Burada belə mini əldamıdır. Sanitar qovşağıdır. Orada bağdır. Onda elə bağdan başlayaq. Bağda yəni cürbəcür meyvə ağacları var. Burada baseyndi, palmalı, nə bilim, ərik var, əncir var, nar var, peyva var, karalyoku var, üzümü var, su var. Yəni cürbəcür neçə illik ağaclardır. Gözəl. Yox, bağa söz ola bilməz. Maşallah. Sadəcə biraz yaşayış yoxdur hazırda, ona görə biraz baxımsızlıqdır. Yəni baseyn də boşdur, amma bunun da ölçüləri bir mini ölçülü bir baseyndir, 7-3-ə. Hadisi 7-3-ə, hə? Bəli. Buranın vəziyyəti necə idi? İşləkdir. Problemi var buranın? Problemi? Hovuzun. Var, bir iki yerində su bıraxırlar. Bəli. Onu da bir əl gəzdirdik, sonra bir yeri qaldı. Onu da yəni bir dəfə su altına şeyləsəz. Bəli, təmirə ehtiyac var. Bu əncir ağacıdır. Ay maşallah. 10 sotdur, yəni torpaq 10 sotdur. Emin bəy, 10 sotdur burada, ha? Bəli, 10 sotdur. Ölçüləri də demək olar ki, kvadrat şəkilləri. Yəni düzdür, biraz en uzunluq fərq var. Yəni rahat ölçülü də yerdir. Bir şey bağa. Deyirəm maşallah, bu baxımsız vəziyyətdə bu belədir bağ. Yoxsa bağın əslində yəni, ağaca qulluq eləyən bağ gəzdirilmə. Bu ərik ağacıdır. Hə, bu ərik ağacıdır. Hədisə bir 10 yaş olar. Əla. Bu qarağat. Bəli, qarağatdır. Bu feyko ağaclardır. Məhsul verir. Maşallah, tut ağacı böyük. Gözəlliyə bax. Burada qəşəng skameyka stol düzəldəsən. Buranın ləzzəti başqadır. Üzümümüz burada. Əla. Seyim ağacıdır. Almalarımız var. Yapma nəzrimiz var. Gözəl. Onlar hər fəsildə burada meyvə var. Bu evin arxı qapısıdır, arxı tərəfdən keçidir. Buranın çox gözəl mənzərəsi var. Bəli, bəli. Hətta buranı artırıb
Bir dənə hörmətli izləyicilər, bir dənə diqqət yetirin. Gözəlliyə baxın. Yəni sərhəd ağaclar da hündürdür. Bax evin mütləq bağ olmalıdır. Həyətdə yad baxışdır. İndi çox adam ev tikir, amma baxsan ev gözəldir, amma bağı yoxdur. Hə, buyurun indi, bura bizim evimizdir. Terasdır. Terasdır, yerdir. Orada mangal nesi? Ya, arkadaşlar dördün, dördün səkkizə. İşte burada yani çox qonaq. Bəli, bəli. Çox qonaqla qarşılamış. Geçen. Ha, burada mangal zonasıdır. İşləyir də bu Emin bəy. İşləyir bəli. Qəşəng. Bu da bizdə yay mətbəxidir. Bunun orası da belə əldam kimindir. Bu isə əldamıdır. Bəli. Olsa da yani evdə problem yoxdur yani. Monolitdir ona görə. Bəli, monolitdir. Yəni bir nəmişlik falan yox, çat yox. Deməli, evə girən kimi dəhliz burada əldamıdır. Deməli geniş bir yəni, koridoru var. Bəli. Yayda yəni çox sərmadır burada. Bura bizim otağımızdır. Qonaq otağı üçün nəzərdə tutulub indi. Bəli. Tamam, yer parket. Yer parketdir. Bura bizdə nədir? Bura da kuxuna kimi nəzərdə tutulub. Hörmətli izləyicilər, burada bağ evi olduğu üçün əsasən də mətbəxi o çöldəki istifadə edirlər, düzdür? Yəni çox burada qalınmayıb deyə, belə deyim də. Bəli. Gələndə bir 5 gün, 3 gün o da idarə edib bizi. Yəni çox sakit yerdir. Yəni maşın səsi yox, bir şey yox. Hətta onunla bərabər də yola yaxındır, stansiyaya yaxındır. Yəni nəqliyyat vasitələrinə yaxındır. Bəli. Emin bəy, mənə bura xoşuma gəldi. Hə, bu da bizim çox gözəl. Ruska peçka, hə? Burada bunu nə kimi istifadə eləmək olur? Bunu elə istifadə eləmək olar hər cürə. Prosto mənim elə bunun işləmə qaydasına məlumat deyil amma da. Ha, evdəkilər bilir bunu. Aydındır. Gözəl. Baxdın, yəni ki, mən bunu biraz xərç qoyulub. Hiss olunur. Bura da sanuzeldir. Həmin tuvalet. Burada arxa tərəfə çıxışdır. Möhtəşəm bağdır. Gözəl. Elit yerdir bura. Çöllük düzənli yerdir. Nə olar ki, burada boş ərazi yoxdur. Nəyə diqqət yetirdim? İndi avqustun axırı. Yəni, demək olar ki, bütün meyvə ağaclarının üstündə sezonuna görə meyvələri var. Bəli, əncir elə üstü görsən burada. Karalok, heyva, nar, əncir, üzüm. Əla. İndi keçək ikinci mərtəbəyə. Yolu da asfaltdır buranın yəni. Yalnız bir evin 20 metr qalmış bir asfalt başlayır. Pləkən də figurludur. Burada geniş dəhlizi var. İkinci mərtəbə parkettir. Əlavədə 2 otaq var, 2 yataq otağı. Bu birinci yataq otağı. Bu ikinci yataq otağı. Burada bir problem görürəm.
Ha, o problem o yuxarıdan açıq olub, qapı su vurub da. Yəni belə nəmişdir. Qapı açıq qalıb. Yəni damdan sızma su deyil. Yox, sızma deyil. Yəni nəmişlik filan burada belə bir şey yoxdur. Yoxdur, bəli. Onu da qarşısı alınıb sonra. Mən də göstərirəm ki, izləyicilərimiz tam məlumatlı olsunlar. Yerdə görürsəyiz, bir problem yoxdur. Sosun belə buranı aynaqlaşdırmaq edək. Bəli. Bura aydın içək yer bitondur. Gözəl. Yuxarıda bizdə nə var? Yuxarıda üçüncü mərtəbə müayinəbənd kimi bir dəlavə belə bir mansardır. Göz manayet. Bundan önce bakışta gördüğünüz için geniş. Ve. Burada mansardır. Yəni, bura manalik və təkrarsız olmasa, yəni qaldırılır bizi üstündə yenə dikmək olan. Bəli, ehtiyac olsa, orada da bir otaq mansard olar. Emin bəy, buranın yoldan məsafəsi nə qədər olar? Dəqiqliyi ilə belə deyim də, bir 200 metr məsafə olar. Yəni, 200 metr məsafəsi 150-200, belə yəni 200 metr məsafədə. Buranın nəqliyyat xidməti haqqında da deyərdir. Yaxınlıqda Novxanı dəmir yol stansiyasıdır. Bəli. Yəni, istədiyiniz vaxtda indi o cəbdalığı minib şəhərə. 28 maya Bakıxanı var. Sumqayta belə gedə bilərsiniz. Yəni, rahatdır. Həm də sakit yerdir. Ərazi bəli. Sakit yerdir. Yəni, burada bir səs-küy yoxdur. Bəli. Qonşular elit qonşulardır. Yəni, burada belə bənzən bir yerə gedirsən, biraz boşluq olur, düzənlik olur, darıxdırıcı olur. Bəli. Yəni, o cəhətdən də rahat yerdir. Demək olar, burada heç boş torpaq qalmayıb. Buranın kommunal xidmətləri haqqında da məlumat verərdiniz. Kommunal qazı var, suyu var, işığı var, var sayğacı var. Bəli. Ev 2003-cü ildə tikilib, tam monolitdir. Evin sayəsi? Evin sayəsi 8-11-ədir. 2 mərtəbənin yaşayış kimi sırf istifadə olunan yeri hesablasaq, haradasa bir 170-180 kvadrat sahəsi var. Buranın sənədləri haqqında da məlumat verərdiniz. Sənədləri, həyətin də kupçası var, tikilinin də kupçası var. Bəli, kateqoriyada yaşayışdır da. Yaşayış kateqoriyalı. Əla. İndi keçək əsas məsələyə qiymət. Qiymət belə deyim, 185 mindən yəni biz satışa çıxarmışdıq. Bəli. Yəni ilkin olaraq satışa da yəni bir qısa müddət belə çıxıb indi endirim edirəm açığı. Yəni 155 minə qiymət salmışam. 155 min manata. Yoldan 200-250 metr məsafədə evin, torpağın tam kupçası var. Bağı bağçası var. Sonra burada gördüyünüz kimi ev monolitdir. Yəni, birinci mərtəbədə bizdə deməli, burada sanitar qovşağı, mətbəx, zal, ikinci mərtəbədə iki dənə yataq otağı oldu. Geniş koridoru var. Geniş koridoru polu və yuxarıda da mansardı da var. Burada da ki, gördüyünüz kimi terası, sonra qəşəng manqaynısı var, burada da yay mətbəxi, əl damı. Yəni, əsl bağ evidir. Bura ikinci nəfəs vermək lazımdır. Bəli. Kosmetik təmirə pul qoyulsa, çox yaxşı da bağlı, bağçalı bir ev olar. Yəni, əsl həqiqətən də bağ evi kimi biz buranı təmir eləmişik. Yəni, bəli. Hər bir şey yerində, yəni yaşamaq üçün, qalmaq üçün. Ağaclar da maşallah, bir ardısı bir 15-20 milin ağaclarıdır. Yapın əzizim. Bəli, bəli. Gözəl. Əla.
Oldu Emin Bey, teşekkür ederim. Beni davet ediniz. Oldu. İnşallah Allah güçlerini getirir. İnşallah. Sağ olun. Sağ olun.